Belə bir insan hoppandı. Elə hoppanmaq səsi gəldi ki bu. Sen halalsan, sen de haramsan dana. Dur bax da, əlimi yağ şeydi, balıqdı, qapıya pəncərəyə vuran mənə. Batar. İyilənəcək sonra hər yer. Cindi, cin yoxdur, cin qaçdı cinlər. Dedim cincik, cincik, cincik. Usta çöldə dişləyir. Maraqlıdır, bunlar nə zamana qədər ondan bundan yığacaq deyəndə ki, qardaşım, bura mənim iş yerimdir. İşdəyəm hal-hazırda mən. Bax, oturmuşum işdə, deyirəm, bəlkə kimsə 1 manat, 2 manat mənə maaş verir burada. Maaş gözləyirəm, maaşı oturmuşum. Deyirəm, bəlkə kimsə ürəyindən keçib, hədiyyə atar 1 manat, 2 manat maaşı olaramdan. Görgü da bizə maaş vermiş uşaqlar, məni işdən çıxardır. Susuzluqdan yanaşım, su içəcəm. Allahın suyudur. Nə olacaq? Sonra da çöldə qalasın. Çöldə niyə qalıram ki? Tuvaletim evdədir. Yanıma korşuk qoyacağım, vedra qoyacağım. Gördüm dəqiqə başladı, vedra qoyacağım yanıma. Tek edemem. Mən bunu çayxanalarda da görmüşəm. Atmırlar. Elə bunu belə, xap belə qoyvaltını, bunu belə də yeyirlər. Bax belə. Yəni yeyənmərəm belə. Bunu da sümüklü zadı yeyirlər. Bax mən elə yeyənmərəm. Mən bax belə çıxardıram. Sonra bax bunu belə aralayıram. Bax belə. Sümüyün zadını. Dərisi çıxırsa dərisini də qopardıb içini yeyirəm. Mən yeyənmərəm belə. Bəli. Pampers olsun. Az məni pampers görəndir. Benim termosum dolandı, ən azı 10 kilo, 20 kilo dolur. Yenə deyirəm, bunu Yevlaxdan, Neptundan almışım, Neptun marketdən.
bilin. Hamı məlumatda olsun. Ama bilsin. Ne olar Şəmkirə gəldi. Qonaq dəvət edin, gəlim də. Baxın. Elə durduq yerə Şəmkirə gəlirlər. Şəmkirdə dostum yox, tanışım yox, qohumum yox. Nəyə gəlmişəm Şəmkirə? Çağırarlar, dəvət eləyərlər, qonaq çağırarlar, cibimə pul basarlar, bir yol pulumu verərlər, arxamca bir taksi göndərərlər, maşın göndərərlər, şoför göndərərlər, gəlib apararlar. Ki mən də elə də gələrəm. Belə nəyə gəlim durduq yerdə? Mən limon almışdım o gün. Ama bilmirəm hardadır. Oralarda qarışdıra bilmərəm. Karıştırsam her yer batabilir. Heç kim heç ərə getməsin, ha uşaqlar. Zavarı göstərəcəm sizə. Yerimi göstərəcəm. Limondan bir başka tür olurmuş. Kız kimi danışır. Kızam da. Boy be, indi bilirsən. Prosto kişiləşmə gedir mənə. Kişi oxşuyuram, nə var? Bəyək mənə divana alırdın, bedini qaçdın 2 dəqiqə oradan. Niye elini yumursan? Bakayım. Elim üstüne kir görürsən.
Danışdım. Ne danışım ay başı? Ne yazırsınız, ne de danışım? Hansı sualınıza cevap verin bilmirəm. Ne danışım? Öyle şifremi sen de bilirsin. Yemeseydiler yine derdim dertkarı. Bunu unutmayın. Xiyar bir naz nimetdir. Mən içki içmirəm. Bakıda zad olanda içmişəm, o vaxtda zad içmişəm. Artıq içki içmirəm. Çünki içəndə mədaltı vəzim ağrıyır. Ona görə artıq içki içmirəm. Çoxdan içmirəm. Görmürsünüz ki, mən içəndə canlı yayımda içirəm. Canlı yayımda içməsəm də içki içsəm, beyin gedir mənə canlı yayım açıram. Ona görə də mən yəni artıq içmirəm. Çoxdandan da. Bakıdan gələndə mən içki içmirəm. Heç içməkdə niyyətim yoxdur. Nə bilim, mənə gör ki, içirəm, bax, buramdan bir ağrı girir. Məsələn, içəndə yox ha, yatırım durum səhər-səhər, elə bil, oram ağrıyır. Ona görə də qorxuram, içmirəm. Canımdan artıq deyil. Vallahi həkim dərman buyurmuyor var. İçmirəm. Nə bilim, oram ağrıyır. Ora nədirsə, oram ağrıyır. İndi yox, heç içki içəndə. Haran ağrıyır, fazla oram ağrıyır. İndi yox, içki içəndə ağrıyır. Bilmirəm nədirsə ora, deyib mənə altı vəzdir ora. Turş şeydən zəhləm gedir, ağır şeydən zəhləm gedir. Yedirli insanam ki, mən alça yemirəm, yeməmişəm də, heç vaxt. Ən zəhləm gedən şeydir alça. Alçanın kiloyu 1 milyon dollar ola, qabağımı qoyalar, yemərəm. Şirin şey də çox sevmirəm. Yeyirəm, amma çox sevmirəm. Duzlu şeylər sevirəm. Niyə? Mən uşaqlığımdan mən alça sevmirəm, yemirəm. Mənim evimdə heç alça görməzsiniz siz. Sevmirəm, yemirəm. Heç vaxtda görməyəsiniz yediyimi.
Belə alça alaram ki evimə. Qonağımız adam gələr, hə alaram, qoyaram stolun üstünə. Sözüm yemərəm. Yo. İstəyirsən alçanın duzuna, istəyirsən peçoxuna yem mümkündür. Mən yemirəm, sevmirəm. Dünyanın 7 meyvəsidir ki, mən alça sevmirəm, yemirəm. Mən də biləm, belə yemirlər. Mən xoşlamıram üçün sümüyün zadını yemək. Mən yeyəmirəm, bax. Mən için təmizləyirəm, qabığını soyuram, ondan sonra belə yeyirəm. Mən siz yediyiniz kimi yeyəmirəm. Bax, qabığını soyuram. Qabığını soyuram. Bax, belə, bax. Baxın, ürgəni. Bax, belə. Baba. Qabığını soydum, içini yedim. Ondan sonra bax sümüklü yeri də bu tərəfində qalıb. İndi bax. Gördünüz, sümüyünü qopartdım, bax belə. Gördünüz. Mən belə yeyirəm. Giden zaborumu göstereyim size. Hinimi, zaborumu. Bir de elimi yiyeyim bir de. Balığın iyisini ne öldürür? Limon. Elim limon koktu. Bakırsınız yinime gideyim gösterim güzel izleyicilerim. Yiyin zabur hamısı. Uşağı görün ne aldım. Şey aldım. Sumak aldım. Bir de pul biber aldım. Bu pul biber niye aldım diyeyim size. Bilmiyorum niye aldım. Hiç bak məndə olmuyor. Acıdı. Güzeldi.
Gideyim.